Rəssamlıq, sənət insan üçün həyatdır. O həyatda iştirakı onun, yaratdığı əsər, yazdığı musiqi. Bunlar hamısı kamilliyə yönəlməkdir. Əsas sənətdə odur. Bir də ki, sevmək lazımdır da sənəti. Kamil əsər yoxdur. Kamil əsər yalnız Qur'an-ı Kerimdir. Eğer indi biz dirilsek bazı dünyasını değişen rəssamlardan, durar kendi əsərini davam edir ki, koruyacağını edilsin, davam edir. Mən musiqini de çok sevirəm, çok sevirəm. Bir de ki, rəssamlı da mənim hayatımdır. Bunları birbirine ayırmıram mən heç vaxt. Her insan bir cürə hiss edir, duyur, sevir, yaradır. Bu hisler formalaşır çoxdan. Əncə onu hayata getirmek fırça getirmem. Elimle kaçıştırıram, falan edem. Bu kaçıştırdan sonra iş çıxardıram. Rəngdə geri mən çimem. Bir şey əsər ki, sevməyə yaranır, onun ömrü də qısa olur.